xarici ölkələrə səyahətlər məhdudlaşdırıldığı üçün daxili turizmə maraq artıb. Rayon və şəhərlər arası gediş-gəliş bərpa olunduqdan sonra bölgələrə turist axını çoxalıb. Vətəndaşlar həftə sonlarında daha çox Qəbələ, Qusar, Zaqatala, Şəki rayonlarına üz tuturlar. Orada yerləşən istirahət məkanları turistlərin diqqətini cəlb edir. Otellere geldiyse oteller yani hafta sonları doluluk təşkil edir. Demek olar ki 100% doluluk təşkil edir. Otellerin qiyməti keçən ilki qiymətlərə nisbətdə stabil olarak qiymətləndirmək olar. Təbii ki biz gələcəkdə də ümumiyyətlə nəzərdə tutacağıq ki yerli turistler ilk olarak yani Azərbaycan bölgələrinə daha maraq göstərsinlər. Turizm Agentliyinin mətbuat katibi Kənan Quluzadə isə deyir ki, həmin ərazilərdə insan sıxlığı müşahidə olunur. Bu da karantin qaydalarının pozulması ilə nəticələnir. Qurum rəsmisi bildirir ki, hazırda əsas məqsəd vətəndaşların təhlükəsizliyini təmin etməkdir. Bəzi turistlər bunu əməl etmirdilər deyənə, müəyyən qış turizm komplekslərində biz məhdudiyyətlər yenidən tətbiq etdik ki, ancaq orada məsəl üçün bütün xidmətlərdən bəhrələnə bilər o insanlar ki, onların deməli rezervasiyası var və yaxud da ki aylıq abunələri var. Siz misal üçün Şahdağı götürəndə orada otellərdə 1200 nəfər qala bilirsə, məsəl üçün həftə sonu şənbə bazar günləri ora istirahətə gəlmək istəyən insanların sayı 6000-i keçirdi. Yəni ki 5 dəfə üstəliyirdi bu rəqəm. Mütəxəssislər deyirlər ki, hazırda ölkənin turizm sənayesinin ən aktiv qolu daxili turizm hesab edilir. 2020-ci ilin mart ayından sonra daxili turizmdə ilk dəfədir ki, bu qədər canlanma müşahidə olunur. Bu müsbət dinamikanın yüksələn templə növbəti aylarda da davam edəcəyi gözlənilir. Nərgiz Ərəsunqızı, İlkin Turabov, Tele Səhər.